mədəni irsin bir hissəsini dağılmaqdan və itməkdən xilas edə bilməmişik. Bu səbəblərdən ən başlıcası torpaqlarımızın 30 ilə yaxın Ermənistan tərəfindən işğal olunmasıdır. Bu illər ərzində həmin ərazilərdə toponimlər dəyişdirilmiş, xalqımızın mədəni təbii irsi dağıdılmış, vandalizmə məruz qalmış, qanunsuz istismar edilmiş, mənşəyi saxtalaşdırılaraq Ermənistana və xarici ölkələrə daşınaraq erməni irsi kimi təqdim edilmişdir. Ermənistan ərazisində qalan Azərbaycan xalqının irsi də dağıdılma, vandalizm və saxtalaşdırmaya məruz qalmışdır. Azərbaycan xalqının yaratdığı qeyri-maddi mədəni irs nümunələri isə sistematik olaraq ermənilərin özgününkiləşdirmə təhdidləri ilə üz-üzə qalır. Torpaqlarımız işğaldan azad edildikdən dərhal sonra ölkə rəhbərliyinin tapşırığı ilə iqtisadi struktur layihələri ilə yanaşı işğaldan azad olunmuş ərazilərdə mədəni irs nümunələrinin dövlət qeydiyyatına alınması və pasportlaşdırılması prosesi başlamışdır. Ümumilikdə Qarabağ və Şərqi Zəngəzurda 705 tarix və mədəniyyət abidəsi dövlət qeydiyyatına alınmışdır. Eyni zamanda aparılan təhlillər nəticəsində müəyyən olunmuşdur ki, həmin ərazilərdə çox sayılı dövlət qeydiyyatına alınmayan tarixi, arkeoloji, memarlıq əhəmiyyətli daşınmaz mədəni irs obyektləri də vardır. İşğal dövründə onlar məqsədli şəkildə dağılmaya, vandalizmə məruz qalmış, 47 abidə isə yer üzündən silinmişdir.